Əvvəllər ölkəmizdə çəlti əkinçiliyinə görə bir neçə rayon fərqlənirdisə, artıq 3 ildir Salyəndə də bu sahəyə maraq göstərilir. Belə ki, rayonda bu ilki çəlti əkinini fərqli metodla aparan fermerlər artıq sahələrdən bol məhsul toplayırlar. Salyanda heç vaxt çəlti əkən olmayıb. Səbəb isə şoran ərazidə məhsul əldə edə bilməyin mümkünsüzlüyü göstərilib. Məhz buna görə fermerlər bu əziyyətli işi həyata keçirmək üçün risk etməyiblər. Ta ki, son 3 ilə qədər. Artıq 3-cü ildir Salyan rayonu çəltikçilikdə öz sözünü deməyə başlayıb. 2 il təcrübə xarakterli çəlti əkini aparan fermerlər yüksək məhsul əldə edərək bu il sahələri daha da artırıblar. Bu il çəlti əkini rayonda fərqli metodla aparılıb. Əvvəlki illərdə suyun içində və ya şitil halında çəlti əkilirdisə, bu dəfə əllə səpin aparılıb. Bu əkin metodunda lazımi tövsiyələr üçün İrandan mütəxəssislər də dəvət edilib. Sahələrdə biçininə başlanılan çəltik Haşimi sortudur. Bu sort rayon ərazisi üçün olduqca məhsuldar və xarakterikdir. Salyan torpağı söz yox ki, üst-üstə səbiləyəndə çox yerləri şorandı. Amma Haşimi düyüsünə çox önəmlidir. Haşimi düyüsü orqanik bir düyüdür, dünyada bir neçə dövlətdə yer tutmuş bir düyüdür. Bu il Salyanda 71 hektar sahədə çəlti əkin aparılıb. Bol məhsul gözlənilən sahələrdə texnikanın köməyi ilə çəltiyin biçini həyata keçirilir. Hal-hazırda sahələrdə çəltiyin biçini davam edir. İndiyə qədər Salyan rayonu ərazisində 31 hektar sahədə çəltik bitkisi yığılmışdır. Hər hektardan çəltik bitkisinə görə 25 sentnerdən artıq məhsuldarlıq əldə edilmişdir. Qeyd edək ki, ölkə ərazisində bu il 504 istehsalçı tərəfindən 4038 hektar sahədə çəlti əkilib. Artıq 2586 hektar sahədə biçin aparılıb. Çəlti sahələrində orta məhsuldarlıq 30 sentner təşkil edir. 2020-ci ildən etibarən isə çəlti sahələrinə görə 1,4 əkin əmsalı ilə subsidiya veriləcək. Belə ki, çəlti əkən fermerlər hər hektar çəlti sahəsinə görə 280 manat subsidiya ala biləcəklər. Pərvanə Əliyeva, Kürçaylı Məmmədov, Salyan.